Hər birinizi salamlayıram bugün burada iştirak edən yoldaşları. Mən Qorxmaz Aydınlı, 1995-ci il sentyabr ayında Sumqayıt şəhərində anadan olmuşam. Ailəm Qubadlıdan köçüb, özüm də uşaqlıq illərimdə daha çox Qubadlı ilə bağlı xatirələrim yadımdadır. Daha doğrusu onların danışdığı xatirələr mənim də yadıma gəlir. Qafqaz Universitetində iqtisadiyyat üzrə təhsil almışam. Və 2017-ci ildə universiteti bitirdikdən sonra, qısa müddət sonra KPMG audit şirkətində audit mütəxəssisi olaraq işləməyə başlamışam. Artıq həmin şirkətdə 3 ili tamamlayıram. Və deyə bilərəm ki, müharibədən əvvəl cəmiyyətin sosial həyatında çox da fəal iştirak edən bir nümayəndə deyildim. Lakin necə oldusa, vətən müharibəsi başladığı müddətdə artıq sadəcə mən yox, dostlarımla birlikdə bütün xalqımız olaraq hər birimiz necəsə ölkəmizə, ordumuza, əskərlərimizə kömək eləməyin yollarını axtarırdıq. Müharibə başlamamışdan elə bir neçə gün əvvəl dostlarla oturmuşduq, birlikdə danışırdıq və bir-birimizə sual verirdik ki, müharibə sabah başlasa, bir həftə sonra, bir il sonra başlasa, nə edə bilərik, nə edə bilərik? Və elə oldu ki, iki gün sonra artıq bir gün 27-si sentyabrda oyandıq və gördük ki, müharibə başlayıb. İnternet yoxdur, bir də hər internetə çıxış yolu axtarmağa başlayırıq və xəbərləri oxuduqda bir-birimizlə əlaqə saxlayıb nə edə bilərik dedik ilk öncə. Bir neçə gün keçdi və gördük ki, tam səfərbərlik elan olunmadı və buna görə bizim və mənim yaxın dostlarımdan bəziləri çağırılmadı. Hamımız Bakıda, Sumqayıtda qaldıq və başladıq artıq yollar axtarmağa ki, biz necə kömək eləyə bilərik. Vətən müharibəsi elə bir vəziyyətə gətirib çıxardı ki, bizim xalqımız ordumuzun arxasında bir olmağa başladı. Hər nə qədər dövlətimiz də orduya kömək eləməyə çalışsa da, artıq istər-istəməz müharibə davam etdikcə, müharibənin arealı genişləndikcə, çətin vəziyyətdə, meşələrdə, təpələrdə, dağlarda gedən döyüşlər zamanı artıq ordumuzun təminatında müəyyən yaranan çatışmazlıqlar səbəbindən biz də öz köməyimizi əsirgəmək istəmədik. Fikrimcə, mən belə düşünürəm ki, ümumiyyətlə bu müharibə və müharibədə gəlinən, əldə edilən qalibiyyət bizim bir milli mənsubiyyətimizin tamamlanmasında böyük bir rol oynayacaq növbəti illərdə. Hansı ki, 89-cu ildə ola bilər ki, artıq dekabr ayında baş verən hadisələr gətirib bizim həmrəylik günümüzün yaranmasına nəticəsini versə də, bu ilin sentyabr, oktyabr və noyabr ayında baş verən hadisələr xalqın özündəki həmrəyliyi daha çox üzə çıxarmağına səbəb oldu. Müharibə dövründə bir çoxlarımızın xatirəsində yəqin ki, var ki, xalq necə bir olmuşdu, yumruq kimi olmuşdu və bir-birinə səmimi qəlbdən, heç bir qarşılıq güdmədən necə yardım etməyə başlamışdı. Belə də oldu və artıq müharibənin başlanmasından bir neçə gün keçdikdən sonra biz dostlarımızla, təbii ki, mən burada heç vaxt tək olmadım, dostlarımızla düşündük ki, biz necə yardım edə bilərik. Mənim öz qohumlarım, tanışlarım, digər dostlarımızın tanışları, bir çoxları cəbhədə idi, biz onlarla çalışırdıq, gündəlik əlaqə saxlayaq və öyrənirdik ki, müəyyən ehtiyaclar olur, hansılar ki, təcili lazım olur, çatdırılmağında problem olur və düşündük ki, öz sosial ətrafımızdan istifadə edib, özümüz də bacardığımız qədər həmin dostlarımıza yardım edək cəbhədəki və artıq bunu bir aksiya şəklində eləməyə çalışdıq. Təbii ki, indiki dövrdə bir çox hadisələr daha çox sosial şəbəkələr ətrafında formalaşır. Facebookda, Twitterdə, digər applikasiyalarda sosial şəbəkələrə daxil olaraq ətrafımızı məlumatlandırmağa çalışdıq ki, belə müəyyən ehtiyaclar var və biz öz ordumuza yardım etmək istəyirik. Belə də oldu, bir neçə gün sonra artıq başladıq. Birinci dəfə biz cəpheyanı ərazilərə getdik, Füzuliyə, Ağdama yola düşdük, bəzi dostlarımız Tərtərə və daha yuxarı zonalara yola düşdülər. Və getdikcə oradakı vəziyyətlə tanış olduq və gördük ki, hər nə qədər dövlətimiz çalışsa da müəyyən zonalarda həmişə müəyyən ehtiyaclar olur. Həm də biz öz əskərimizin yanında olmalıyıq ki, onların belə deyim də, keflərini daha da yaxşı edək. Onlar görsünlər ki, Bakı və digər böyük şəhərlər həmişə onların arxasındadır.
buradakı millət, buradakı cəmaat da boş durmayıb, onlara həmişə hər cür kömək etməyə çalışırlar. Təbii ki, həmin dövrdə sosial şəbəkə üzərindən də digər bir növ müharibə davam edirdi. Lakin oradakı insanlar təbii ki, bundan bir xəbər idi. Biz gedib onlara yenə də məlumatları çatdırırdıq ki, belə-belə məsələlər baş verir. Biz təkcə qabaqda yox, müharibədə, cəbhədə yox, həmçinin sosial şəbəkə cəbhəsində də uğurlar qazanmağa çalışırıq ki, öz həqiqətlərimizi dünyaya, bizim həqiqətlərimizi görmək istəməyən digər ölkələrə çatdıra bilək, öz reallıqlarımızı onlara sübut edə bilək ki, 90-cı illərdə, daha öncəki illərdə ermənilər nələr edib və bizim xalqımız hansı cür əzabları çəkməyə məcbur olublar. Biz artıq birinci həftə getdikdən sonra düşündük ki, belə deyim də, yardım aksiyasını davamlı şəkildə etməyə çalışaq və hər həftə qərar verdik ki, biz cəbhəyanı bölgələrə yola düşəcəyik. Getməmişdən əvvəl biz əlaqə saxlayırdıq həmin zonadakı insanlarla, onlardan nəyə əsasən, daha çox nəyə ehtiyac olduğunu öyrəndikdən sonra həmin lazımı vəsaitləri yığıb, yola düşürdüyü cəbhəyanı ərazilərə. Qeyd etdiyim kimi, həmin dövrdə müəyyən reallıqlarla qarşılaşırdıq. Biz, yəni, aksiyaya başlayanda heç gözləmədiyimiz reaksiyalar aldıq cəmiyyətdən. Tanımadığımız insanlar bir neçə minlik məhsulları sadəcə bizə güvəndikləri üçün gətirib verirdilər və biz onlardan olub ki, biz əlaqə nömrələri istəmişik ki, biz çatdırdığımızı, bunu birbaşa öz əskərlərimizə əlbəl verdiyimizi sizə sübut eləmək üçün bəzi detallar göndərək, göstərək, danışaq. Lakin onlar bizə sadəcə bunu ürəklərindən gəldiyi üçün etdiklərini deyirdilər və heç bir əlaqə nömrəsi vermədən çıxıb gedən yoldaşlar da olurdu. Həmçinin biz, misal üçün, Füzuli tərəflərdə idik bir dəfə, Füzuliyə yaxın bir kənddə idik və birdən gördük ki, bir hardasa 100-200-ə yaxın əskərimiz toplaşıbdı bir dərə deyə bilərəm, bir ərazidə dincəlirlər və axşamki döyüşə hazırlaşırlar. Biz getdik onlarla salamlaşdıq, hansının nəyə ehtiyacı olduğunu öyrəndikdən sonra ehtiyaclarını təmin elədik və başladıq söhbət eləməyə. Orada hər yaşdan insanlar var idi, 19-20 yaşında da, 30 yaşında da, 25 yaşında da və onların daha çox ailələri üçün darıxdığını öyrəndikdən sonra biz başladıq onlarla şəkillər çəkdirməyə və hər biri öz nömrələrini daxil elədi mənim telefonuma. Axşam da mən artıq növbəti gün evə getdikdə onların ailələri ilə əlaqə saxladım, övladlarının hansı zonada nələr etdiyini, necə qəhrəmanlıqlar göstərdiyini və necə halda olduqlarını onlara çatdırdım. Hər biri yəni öz övladları ilə sadəcə qürur duyurdu. Qeyd etdiyim kimi, mən Sumqayıt şəhərində məskunlaşmışam hal-hazırda da və bir çoxunuz bilirsiniz ki, Sumqayıtlıların əksər hissəsi məhz Qubadlıdan köçkün düşmüş ailələrdir. Mənim uşaqlığım da yəni bu reallıqlardan uzaq olmayıb. O, bir çox məcburi köçkün ailələrini, şəxsən öz qohumlarımdan da var məcburi köçkün olanlar və digərlərini də necə çətin dövrlərdən keçdiklərini görmüşəm. Bu səbəbdən də indi artıq torpaqlarımızın azad olunmasından sonra istərdik ki, biz hər birimiz həmin torpaqlarda baş verən dəyişikliklərdə torpaqlarımızın, şəhərlərimizin, qəsəbələrimizin yenidən özünün firavan dövrlərinə qayıtmasında nə qədər əlimizdən gəlirsə öz iştirakımızı təsdiqləyək. Yaxın dövrlərdə Ali Baş Komandanımızın, digər vəzifəli şəxslərimizin və hər birimizin köməyi ilə torpaqlarımız, işğaldan azad olunmuş torpaqlarımız hamısı çiçəklənəcək, özünün gözəl günlərinə qayıdacaq və bizim hər birimizin bu işdə rolu böyük olacaq. Hər birinizə təşəkkür edirəm dinlədiyiniz üçün. Çox sağ olun.